Hoş gördük değerli izleyiciler. Yeniler gündeli bilgi paylaşımına baxırsınız. Studiyada Xanım Xatundur. Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimini 29 dəfə pozub. Qarabağ, vətənimizin dilbər güşəsi, dünyanın ən gözəl yerlərindən biri. Hər bitkisi min dərdə dəva, hər bulağının suyu bir möcüzədir. Onun gözəlliyi hamını heyran edir. Qarabağ icid, qəhrəman cəsur oğul və qızları ilə fərqlənən bir yerdir. Bu bölgə sənətkarların yaratdıqları sənət nümunələrinə görə də çox məşhurdur. Dağlıq Qarabağın işğalı Azərbaycanın təkcə ərazi deyil, həm də bir sıra iqtisadi, sosial və mədəni itkilərlə üzləşməsinə gətirib çıxarıb. Turizm sahəsindəki maddi və mənəvi itkiləri də həmin problemlər sırasına aid etməliyik. Məlumdur ki, Dağlıq Qarabağ Azərbaycanın tarixi məkanlarından biri olmaqla bərabər, həm də gözəl və əvəzolunmaz təbiəti ilə seçilən bir diyardır. İşğal edilən torpaqlardakı təbiət öz gözəlliyi ilə Dağlıq Qarabağı dünya turistlərinin gəzinti və istirahət ünvanına çevirə bilərdi. Burada hələ Sovetlər zamanında yaradılan kurort zonaları, istirahət və əyləncə güşələrinə keçmiş SSR-nin hər yerindən minlərlə insan axın edirdi. Bu yerlərin saf havasından və müalicəvi sularından hər il yüzlərlə insan şəfa tapırdı. Şuşadakı Şuşa sanatoriyası istirahət evləri, məktəblilərin yay tətillərində dincəlməsini təmin edən pioner düşərgələri və bu kimi turizm məskənləri xüsusi seçilirdi. Bu turizm və müalicə obyektləri Azərbaycan xalqının milli tarixi dəyərlərini dünyaya tanıtmaq dövlət büdcəsinə də kifayət qədər gəlir gətirirdi. Ölkəmizin başqa yerlərində olduğu kimi, burada da müstəqilliyimizin verdiyi imkanlardan istifadə edərək daha çox turizm obyektləri inşa etmək olardı. Ölkəmizin təbii strateji nöqtələrindən biri olan Şuşa, İsa bulağı, Tuş su, Şəkili bulağı, Soyuq bulaq, Yüz bulaq, 40 bulaq, Çarıq bulaq və başqa nadir təbiət möcüzələri ilə məşhurdur. Şuşanın təkrarsız təbiəti, təmiz havası düşərgə layihələrinin buraya salınmasında böyük rol oynayır. Çünki məktəblilərin yay tətilinə çıxdığı aylarda Şuşanın təbiəti möcüzəvi şərait yaradırdı. Bu həm sağlamlıq, həm də istirahət baxımından əlverişli idi. Ev turizmi anlayışı əksər bölgələrdə indi-indi tərəqqi tapır. Şuşada isə ev turizmi hələ ötən əsrin ortalarından yaranmağa başlayıb. Şuşa şəhəri, eləcə də rayonun Xəlfəli və Turş su kəndlərinin əhalisinin bir qismi hələ o zamanlardan ev turizminə maraq göstərirdi. Bu sahədə Ağdamda öz öncülüyü ilə seçilirdi. Dağlıq Qarabağın əlverişli meteoroloji durumu, çoxsaylı meyvə bağları, gözəl içməli su bulaqları və karbon turşulu suların varlığı bu ərazinin kurort əhəmiyyətini qat-qat artırır. Qeyd etmək lazımdır ki, Dağlıq Qarabağ ərazisində çoxsaylı mineral su ehtiyatları mövcuddur. Bunlar münasib temperatur göstəricilərinə və yüksək tərkibli karbon turşulu qaza malik idilər. Qarabağ mədəniyyəti tək bir sahədən ibarət deyil. Bu bölgə sənətkarların yaratdıqları sənət nümunələrinə görə də məşhurdur. Qarabağ kəlağayısı Qarabağ və Azərbaycan xanlıqlarının milli simvoludur. Vətənimizin dilbər güşəsi olan Dağlıq Qarabağ təbii sərvətləri ilə də məşhurdur. Dünyanın heç bir yerində yetişməyən bitkilər burada yetişir. Xarı bülbül kimi nadir bitki yalnız Qarabağ torpağında yetişərək bu torpağın nə qədər möcüzəli və qeyri-adi olduğunu sübut edir. Heç təsadüfü deyil ki, xalqımızın ən məşhur sənətkarlarını, müğənnilərini, bəstəkarlarını və xanəndələrini bu torpaq yetişdirib. Bu sənətkarlardan ən tanınanları Üzeyir Hacıbəyov, Xan Şünski, Cabbar Qaryağdı oğludur. Onlar xalqımızın musiqisini, mədəniyyətini bütün dünyaya tanıdıblar. Belə sənətkarların yetişməsinin səbəbi Qarabağın möcüzəli havası, suyu və torpağıdır. Martın 12-sindən 14-ünə dək Rusiyanın paytaxtı Moskvada MIT 2019 Moskva Beynəlxalq Turizm sərgisi keçiriləcək. Turizm agentliyindən bildirilib ki, sərgidə Azərbaycanın turizm potensialı və yeni turizm məhsulları təqdim olunacaq. Sərgidə ölkəmizi Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosunun nümayəndələri ilə yanaşı bir sıra turizm şirkətləri və otellərin nümayəndələri təmsil edəcək. Sərgi çərçivəsində Rusiya və müxtəlif ölkələrin nümayəndələri ilə iki tərəfli görüşlər keçiriləcək. Azərbaycan 2002-ci ildən etibarən qeyd olunan sərgidə iştirak edir. Qeyd edək ki, 2018-ci ilin dekabrından etibarən Moskvada ölkəmizin rəsmi turizm nümayəndəliyi fəaliyyətdədir. Rusiya Azərbaycan turizm bazarında ən çox paya sahib olmaqla xarici ziyarətçilərin sayına görə birinci yerdə dayanır.
Xalq arasında külək oyadan çərşənbə, küləkli çərşənbə, yerli çərşənbə kimi tanınan yer çərşənbəsi ilaxır çərşənbələrin üçüncüsüdür. Yel çərşənbəsi günündə əsən isti külək yazın gəlişindən xəbər verir. İnancılara görə bu çərşənbədə oyanan yel, külək oyanmış suyu, odu hərəkətə gətirir. Şifahi xalq yaradıcılığında yelin tanrı olması ilə bağlı müxtəlif nəğmə, əfsanə, rəvayət, mif, inanc, məsəl və s. yaranıb. Noruz şənliklərində icra olunan yel baba mərasimi öz kökü etibarı ilə qədim əcdadlarımızın yel tanrısına etiqadı ilə bağlıdır. Folklorşünaslarımızın fikrincə, qədim etiqadlarda qeyd edilir ki, torpağın altında qara nəhirdə yatmış 4 cür külək yer üzünə çıxaraq müxtəlif libaslarda özünü göstərir. Mifologiyamızda ağ yel ağ, qara yel qara, xəzri göy, gilavar qırmızı libasda təsvir edilir. Yel çərşənbəsi günü yel bu 4 yellə birləşib dünyanı dolaşır. Ərzi gəzib oyanmış suyu, odu hərəkətə gətirərək yazın gəlişindən xəbər verir. Yel Azərbaycan mifik təfəkküründə yol göstərən bələdçi rolunu da yerinə yetirir. Yel baba qalın meşələrdə azıb mənzilini tapmaqda çətinlik çəkən xeyirxah insanların qarşısına çıxır, onlara bir yumaq verir və yumağı yerə atıb diriltməyi tələb edir. Yel babanın üfürməsi ilə yumaq açılır və azmışları mənzil başına çatdırır. Yel baba haqqındakı bu təsəvvür sonralar Fatma nənənin yumağı şəklində nağıllara keçib. Azərbaycan Milli Elmlər Akademiyasının Folklor İnstitutunun mifologiya şöbəsinin böyük elmi işçisi Filologiya üzrə fəlsəfə doktoru İlhamə Qəşəbova bildirib ki, bu çərşənbə fərqli bir əhval-ruhiyyədə keçirilir. Həmin gün çox böyük canfəşanlıq olur. Yel çərşənbəsi günü tonqallar qalanır, evlərdə südlü pulov və ya bulğur aşı bişirilir. Süfrəyə daha çox quru meyvə və dənli bitkilərdən hazırlanmış çərəzlər düzülür. Evlərdə bayram xonçaları bəzədilir, hərənin adına bir şam yandırılır. Stollar düzülür, üzərinə şirniyyat qoyulur, samavar qaynadılır. Yumurtanı qatara qoyma oyunu, aş piş oyunları da bu çərşənbədə daha məxsusi olur. Qadınlar axır çərşənbə üçün hazırlıq görürlər. Ev əşyaları təmizlənir, xalçapalaz çırpılır, yorğan döşək havaya verilir. Xanımlar uşaqlar üçün təzə paltar biçib tikir. Qız gəlinlər qoz fındığı ləpələyib şirniyyat hazırlığı tədarükü görürlər. Həmin gün bir qarış böyümüş səməninin ortasına qırmızı qumaş bağlanır. Azərbaycanlıların ən qədim təsəvvürlərinə görə yel baba xırmana gəlməmişdən qabaq oradan buğda, dən götürməzlər. Sovrulmamış buğda götürənin oğlu ölər. Xırman sovrulandan sonra ilk buğda götürənin isə oğlu olar. Eləcə də yel dağını ziyarət edirlər. Bir inancda isə deyilir ki, yel çərşənbəsi girən gün söyüd ağacının altına gedib niyyət elə və yel babanı çağır. Əgər yel baba sənin səsini eşidib söyüdün budaqlarını torpağa toxundursa, diləyin yerinə yetər. Novruz qabağı səməni qoymaq adəti heç də boş-boşuna yaranmayıb. Qədimdə bir az buğda götürüb cücərdirlərmiş ki, görsünlər bu toxumluq yaxşıdır ya pis. Elə o vaxtdan ta bu günə kimi baharda səməni cücərtmək bir adət halını alıb. Səməninin boy atmasını da izləmək insana xoş təsir bağışlayır. Bayram süfrəsinin yaraşığı olan səməni ilk iki çərşənbədən sonra Novruz bayramına 10-15 gün qalmış göyərdilir. Evlərdə, ofislərdə və ictimai yerlərdə görünən yerə qoyulur. Səməni toxumluq buğdadan qoyulmalıdır. Yarım kiloqram buğda üzərinə su çıxacaq qədər bir qaba tökülür, hər gün onun üzərinə bir qədər də su əlavə edilir və günəş şüaları düşən yerdə saxlanılır. 3 gün suda saxlanılan buğda cücərdikdən sonra geniş qaba tökülür və üzərinə yaş parça və ya tənzif salınır. Cücərtilər böyüdükdən sonra tənzif götürülür və səməni hər gün sulanır. Təxminən 1-2 həftəyə səməni hazır olur. Qeyd edək ki, sini qablarda göyərdilən səməni həm də yazda səpiləcək toxumun keyfiyyətini yoxlamağa imkan verir. Əgər səməni yaxşı cücərib boyatsa, bu həmin toxumdan bol məhsul alınacağından xəbər verir. Səməni, saxla məni, ildə cücərdərəm səni, deyən babalarımız ta qədim zamanlardan onu təbiətin yenidən canlanması kimi qiymətləndiriblər. Qarşıdan bahar bayramı Novruz gəlir. Novruz özünə məxsus əsrarəngiz və adət-ənənələri ilə dolu bir bayramdır. Həm böyüklər, həm də uşaqlar ənənəvi bahar şənliyini, hədiyələri və bayram şirniyyatlarını səbirsizliklə gözləyirlər. Bu günləri hər bir evdə səməni,
qoz fındıq, innab, iydə və təbii ki, şəkər bura, paxlava və qoğaldan ibarət olan xonça qurulur. Novruz süfrələrinin bəzəyi olan şəkər bura, şəkər və bura sözlərindən yaranıb. Ümumiyyətlə, şəkər bura firavanlıq rəmzi sayılır. Şəkər buranın üzərini qadınlar naxışlarla bəzəyirlər. Qadınların naqqaş ilə şəkər buranın üzərinə vurduğu naxışlar sıx-sıx düzülmüş buğda sümbüllərini xatırladır. Şəkər bura hazırlanarkən Azərbaycanın müxtəlif bölgələrində müxtəlif üsullarla hazırlanır. Una un, yumurta, süd, yağ, maya qatılaraq xəmir yoğrulur. Acıdıldıqdan sonra kündələrə bölünüb yayılır və lavaş yağlanır. Lavaşları 3 qat üst-üstə atdıqdan sonra onlar 4 barmaq enində kəsilərək bükülür. Şəkər buranın ölçüsünə görə dürməklər kəsilir və yayılaraq içliyə qoyulub naxışlanır. Sonra bişirilir. Qat-qat xəmirdən olduğuna görə Quba şəkər burasının özünə məxsus dadı, ləzzəti olur. Xoş ətir yayılır, bu şirin canı, Novruz xoş gəlibdir Azərbaycana. Novruz gülü zambağlar fəsiləsinin və zambağ cinsinin bir növüdür. Bu gül Novruz bayramı ərəfəsində açıldığına görə onu Novruz gülü adlandırıblar. Novruz gülü günü ilk dəfə 1984-cü ildə İngiltərədə qeyd edilib. Aprelin 19-unda dünyanın bir çox ölkəsində Novruz gülü günü qeyd edilir. İngilislər Novruz gülünə xüsusi münasibət bəsləyirlər. Bu ölkədə yayılan rəvayətə görə evin ətrafında əkilmiş Novruz gülü təkcə pis ruhlardan deyil, həm də bütün fəlakət və bədbəxtliklərdən qoruyur. Orta əsrlərdə bu çiçək paklığın rəmzi hesab edilib. Hazırda Novruz gülü planetin müxtəlif yerlərində bitir, onun təxminən 20 növü var. Və demək olar ki, hamısı qırmızı kitaba düşüb. Ən populyar növü ağ Novruz gülüdür. Bu çiçəyin Yunan, Bizans, Qafqaz və digər növləri də var. Hollandiyada bu gül giyasint və zambak kimi məşhurdur. Azərbaycan dağlarında Novruz gülü ən çox 3 rəngdə bitir. Göy, bənövşəyi və ağ. Azərbaycan folklorunda əfsanəyə görə Novruz gülü ilə qızıl gül əbədi sevgilidirlər. Novruz gülü yazın əvvəlində, qızıl gül isə 2 ay sonra açılır. Ona görə də onlar bir-birini görə bilmirlər. Azərbaycan folklorunda belə bir inanc var ki, bu gülü bir-birinə çatdıran kimsə beşlik olacaq. Novruz gülü ilə qızıl gülün sevdalı olduqları xüsusi bir inanca söykənir. Maraqlıdır ki, aprel ayının adı latınca Aperire sözündən götürülüb ki, bu da açmaq kimi tərcümə edilir. Belə fikir də var ki, ilk çiçəklər apreldə açıldığı üçün bu ayı belə adlandırıblar. Səudiyyə Ərəbistanı dünyanın ən nəhəng günəş panelləri zavodunu inşa etməyə hazırlaşır. BMT-nin xəbərinə görə zavod 200 milyard dollar kimi astronomik qiymətə başa gələcək. Bu da ölkə əhalisinin 100 min nəfərini işlə təmin edəcək. Səudiyyə Ərəbistanı administrasiyası dünyanın ən böyük günəş enerjisi stansiyası qurmağı planlaşdırdığını açıqladı. Layihənin 2030-cu ilə dək tamamlanması nəzərdə tutulur. Səudiyyə Ərəbistan vəkili Şəhzadə Muhammed bin Selman ölkənin iqtisadiyyatını neftdən asılılığından qurtarma planı ilə bərpa olunan enerji qaynaqlarından enerji təchizatı sahəsində bir sıra islahatlar başlatdı. Yaponiyanın SoftBank şirkəti ilə razılaşdıqları 200 gigavat günəş enerjisi layihəsi 200 milyard dollara başa gələcək və başa çatdıqdan sonra ölkə daxilində 100 min nəfərlik işlə təmin edəcək. 2030-cu ilə qədər tamamlanması nəzərdə tutulan günəş enerji stansiyası 200 gigavat istehsalla keçən il dünyada günəş enerjisi ilə istehsal edilən elektrik enerjisinin 2 qatına istehsal edəcək. Səudiyyə Ərəbistanında elektrik tələbatının son 20 il ərzində hər il 9% artacağı müşahidə edilir. Ölkədəki bütün elektrik stansiyalarının ümumi istehsal gücü 80 qəpiydir. Bu, həmçinin 3-də 3-ü təmiz qazla işləyən istilik elektrik stansiyalarını təmin edir, üçüncü isə neft yanan qurğularda istehsal olunur. Çində elektrik enerjisi də daxil olmaqla yeni enerji mənbələrindən istifadə edən avtomobillərin istehsalı və satışı çoxalıb. Çin Avtomobil İstehsalçıları Assosiasiyasına istinadla xəbər verir ki, fevralda istehsal və satış əvvəlki ilin eyni dövrü ilə müqayisədə müvafiq olaraq 50 və 53,6% artıb. Bildirilir ki, dünyanın ən böyük avtomobil bazarı olan Çində ötən il və cari ilin əvvəlində ümumi avtomobil satışının azalmasına baxmayaraq, yeni enerji avtomobillərinin istehsalının və satışının çoxalması ətraf mühitin qorunması istiqamətində həyata keçirilən işlərin müsbət nəticəsidir. Belə ki, Çin hökuməti yeni enerji avtomobillərinin istifadəsini təşviq etməklə yanaşı, istehsalçılara bununla əlaqədar müəyyən güzəştlər təklif edir. Şəhər təsərrüfatlarında ənənəvi avtomobillərin istifadəsini getdikcə məhdudlaşdırır. Qeyd edək ki, Çin hazırda yeni enerji
avtomobillərinin ən böyük bazarı hesab olunur. Ötən il ümumilikdə 1,26 milyon ədəd bu növ avtomobil satılıb. Samurayların etdiyi atlı oxçuluq oyunlarına Yabusami deyilir. Bu oyunların Yaponiyada 1400 il əvvəl də olduğu göstərən dəlillər var. Yabusami sadəcə samurayların düşməni necə məğlub etdiyini göstərmək üçün deyil, xalqın barış və dincliyini qorumaq üçün hazırlanan oyunlardır. Yabusami'nin rəsmi qaydaları təxminən 800 il əvvəl Kamakura bölgəsinin idarə edən general Minamoto tərəfindən bəlirlənib. Zaman içində generalın anısına Yabusami daha da inkişaf etdirilərək, samuraylar üçün Yabusami'yə qatılmaq böyük bir şərəf halına gəlib. Samuraylar üçün önəmli bir döyüş sənəti və onların qürur qaynağı olub. 400 il əvvəldən başlayaraq, samuraylar üçün kürəyində daşıdığı oxlar onların ən dəyərli əşyaları halına gəlib. Yaponlar günümüzdə də Yabusami gələnəyini yaşadılar. Yarışmaçılar 800 il əvvəl olduğu kimi eyni geyimləri geyib, eyni qaydalarla bu idman növünü yaşadılar. Yabusami ölkənin barış və xalqının xoşbəxtliyi üçün Tenchoich Kyu deyə başlayırlar. Sonra at belindəki samuraylar başlanğıc nöqtəsindən bitiş nöqtəsinə qədər atlarını qaçırılaraq qoyulmuş 3 hədəfə atış edirlər. 3 cür hədəfdən istifadə olunur. Bunlar saman hədəf, taxta hədəf və keramik hədəfdir. Bu hədəflər asandan çətinə doğru və böyükdən balacaya doğru sıralanıb vurulması daha da çətinləşir. İlk 2 hədəfi vura bilən 3-cü hədəfə vurmağa haqq qazanır. Açışlardan sonra ən çox halı qazanan yarışmaçı hədəfi tutub havaya qaldırır. Buna kubijikkin deyilir. Bu savaşda düşmənini vuran samurayın düşməninin başını havaya qaldırmasını təmsil edir. Amoki adlandırılan insanları pisliklərdən qoruyan su səpilərək sona yetir. Belə dəyərli izləyicilər, yeniliklərin çatdırmaq istədikləri bunlar idi. Xalqımızı bir daha Yel Çərşənbəsi münasibəti ilə təbrik edirik. Hər zaman sağlıqlı və varlıqlı olun. Hələlik.